Davam edirik, tamaşaçılar. Rasim axtarılır. Rasimi görən, tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar. Qeyd edim ki, iyun ayının ikisində Yasamal rayon ərazisində itkin düşüb və gəzilməyən yer qalmayıbdır. Yoxdur. İnşallah Elbursun başına gələnlər onun başına gəlməyəcəkdir. Belə deyək. Səbuhi axtarılır. Adelia. Valla bu İlhamla həyat yoldaşının şəklini verdik. Ay, sayqa, kömək olmadı. Bəlkə mən deyirəm İlhamın atasının şəklini verək. Bəlkə o kişi axsaqqal mənə kömək eləyər. Adətən axsaqqallar hamısı məni izləyir, baxır. Sonra yaşlı analarımız, nənələrimiz. Bəlkə İlhamın atası mənə kömək eləyə bilər. Zəhmət olmasa Samirə, onun şəklini təcili bir efirə verin. Deməli, Səbuhini yoxa çıxaran dəstə. Bəs nə? Dəstə? Kişi danışırmış şeydəki, bazardakı. Bilmirik bunu necə başımızdan eləyək. İlham, yəni o sevgilisi... Mikrofonun yoxdur. Zəhmət olmasa Maysa xanım. Qoşulmamaqla bir qədər də şübhələri öz üzərlərinə toplamış olurlar. Yəni qoşulmamaqla, qaçmaqla ola bilməz ki, onlar özlərini görmürlər. Telefonlarını bağlayıblar çünki. Əlbəttə, şübhələri üzərlərini toplayıb. Telefonları bağlayıblar və bir iki aydır bu Səbuhu onların yanındadır. Və son dəqiqədə də onların yanından çıxıb. Son dəqiqədə. Və bütün sənətləri belə hamısı orada evdədir. Yəni Səbuhinin sevgilisi Adelia, anası Naytavan, dədəsi İlham Səbuhini yoxa çıxarıb deyirlər. Luqanskıda axtarılır və onlara bu işdə yardım edən Qoca Şir adlı bir şirdir. Xatirə xanım, sizdən öncə bu xanıma gözəl anamız buyurun. Bacınızın oğlu Elbrus noyabr ayında itkin düşüb. Bəli. Gözəl dizayner olub, memar olub, yüzlərlə tanınmış şəxsin evini, bağını, nə bilim, gözəlləşdirən şəxs. Bax, gördüyünüz bu Elbrus. Ən son şəkillərindən izləyirsiniz. Noyabr ayından axtarışda olan Elbrusla bağlı axtarışlarımızı Nüşabə xanımın burada çıxışlarını sənə axtarıram, izləyiciləri çox gözəl xatırlayırlar. Dünən əməkdaşımız sonuncu dəfə Elbrusun olduğu yerdən canlı bağlantı eləmişdi. İzləyək onu. Elbrus Rüstəmoğlu çox gözəl rəssamdı, heykəl taraşdı. Harada yaşayırdı? Bu oğlan Yevlax rayonunun yuxarı bucaq kəndində yaşayır. Ailəsi, uşağı var idi mı? Bəli, var. Məllim ailəsində, ziyalı ailədə bu böyüyürdü. Neçə yaşı var Elbrusun? 58-59. Ha, 58-59 yaşı var. Ailəsi var. Deməli, Rasimin bacısı burada oturubdu. Vallah, mən bu talidən sonra sənə bir şey deyim mi? Əminəm ki, Rasimin də başına belə bir müsibət gəlib. İzləyək Elbrusla bağlı. Bağlı. ...2023-cü ilin noyabr ayında itkin düşmüş Rüstəmov Elbrus Rüstəmoğlu, 2023-cü ilin dekabr ayında gecələdiyi parkların birində dünyasını dəyişmişdi. Onun nəşi adiyyatı üzrə təhvil verilmiş, aylar ərzində onun sahibləri tapılmamış, bir neçə gün əvvəl isə Xocasən qəbristanlığında kimsəsiz kimi dəfn olunmuşdur.
Allah rəhmət eləsin. Bu niyə kimsəsiz kimi bastırılıb? Bu necə morqda qalıbdı? Bu axtarışda olan, noyabrda axtarışda olan adam dekabrın əvvəlində dünyasını dəyişib. Bunun qızı varmı? Bəli, var. Həyat yoldaşı varmı? Var. Harada yaşayırlar? Burada, Bakıda yaşayırlar. Bakıda yaşayır və bu kişi də onun yanındaydı da? Xeyr. Və haradaydı? Ayrılmışdılar. Bəli, ayrı yaşayıblar, görünür ki, bəli. Yox, görünür ki, yox. Rəsmi ayrılmışdılar. Onu mən bilmirəm. Onu mən dəqiqləşdirə bilmərəm. Bacım oğludur mənim. Yaxşı, bəs indi siz... Üçünə xəbər verməyiz, ha? Xeyri, heç kimsəyə, heç kimsəyə. Ay, müəllim, biz oturduq nəsillikcən, bacısı, qardaşı, hamımız müzakirə elədik ki, gəlin bunu gedəyin axtarışını. Dörd ay ol, bacı onu apardı. Bundan da pisir. Yox, mənə əvvəl harada yaşayırdılar? Bu, yuxarı bucaq kəndində yaşayırdılar. Yevlaqda? Bəli, Yevlağın yuxarı bucaq kəndində. Sonra bu belə biraz vəziyyətində çətinlik oldu, bunu bacı götürdü, apardı. Bacı bunu götürdü, apardı, bacı buna nə lazımdı onu elədi. Yox, Bakıya neçənci ildə gəldilər? Bir müddət olubdu, bir 5-6 il Xanımı olubdu. Xanımı da dayəlik eləyib, qızları da işləyib, dolanırdılar. Çox gözəl. Yaxşı, birdən-birə niyə ayrı-ayrı yaşadılar? Valla, mən onu mən bilmirəm, onu, çünki mən gəlməmişəm. Anacan, indi nə istəyirsən məndən? Mən sizdən bir dənə xahişim odur ki, biz müsəlmanıq, bizim adətimiz, elimiz var. Sözünüzü biraz qısa. Sözüm odur ki... Onun cinazəsini bizə verin, aparaq valideynlərinə, atasının, anasının yanında onu dəfn edək. İstəyirsiniz ki, Yevlaqda aparıb bastırasınız. Bəli, öz kətlərində. Ata anasını... Bəli, kimsəsizlər qəbirsanlığında. Onu biz yaxşı, indi bir şey deyim, bunun həyat yoldaşı, qızı icazə verirmi ki, siz aparasınız? Onların da vətənidir, bir xanım dəqiqə, ora. Xanım, onların da vətənidir. Mən elə bilirəm ki... Bu dünya heç kimin deyil, hamımız dünyamızı dəyişəcəyik. Qızı həyat yoldaşı. Onun qızı da, həyat yoldaşı da. Vaxtında sahib çıxmış, onlar söz sahib ola bilir. Kəndin sakini də onlar da. Onlar da öləndə istəyəcəklər ki, orada dəfn olunsunlar, həmin kətdə. Yox, siz onların söz deməyə haqqı yox, deyil mi məsələdə? Yalnız kimsəsiz kimi qəlb. Məsələdə heç birinin haqqı yoxdur. Sahib çıxmışlar. Həyat yoldaşı biraz da yaddır. Amma bunun... Yaxşı, həyat yoldaşı yaddı, qızı yaddı. Mən onu deyirəm, qızı, bacısı, xalası, dayısı, qohumu, əqrəbi olası olan bir insan kimsəsizlər qəbirsanlığında bastırılır. Yəni, xalın da gəlib istəyir ki, o köçürə də çox gözəl təşəbbüsdür. Bir dək. Biz hər bir şeyini təşkil eləmişik. Həftənin 6-cı gün onun mərasimizə... Qısa bir aradan sonra davam edəcəyik. Kanalı dəyişməyin, qısa bir ara, əziz tamaşaçılar, qısa bir ara.